Salam hörmətli müştərilər. Yeni bir ev çəkib sizə təqdim edirik. Təxminən 7-8 ilin tikilisidir və şəxsi istifadə üçün tikilib və təmir edilib. Çox möhkəm tikilmiş evdir. 4 bir tərəfi cüt daşla tikilib, beton karkazla, mərtəbə arasının monolit beton. Gördüyünüz <coughs> deməli həyətinin e, mətlaxı vurulub betonun üstündən. Evın 4 bir tərəfinə keçməyə yer var. 4 sotda tikilimi evdir və ümumilikdə 5 otaqlıdır. 200 kvadrat metrdən ibarət. Bax, burada yer var evin arxasına keçmək üçün. Kürsülü evdir. Masazırda yerləşir. 1-ci araz marketin təxminən 200 metrliyində. Dayanacağa yaxın ərazidir. Həyatın həyatında baxın, parqətli meyvə ağacları var. Daxlı otaq evin içərisinə doğru otaqlarla bir-birinizi tanış edim. Çox iri mətbəxi və qonaq otağı var. 1-ci mərtəbədə, 2-ci mərtəbədə isə 4 yataq otağı var. Bütün evdə təmir işi yekunlaşıb, yalnız demək qalıb, aboyların vurulmağı. Bu da alıcının zövqünə vurmaq mümkündür. Zalıdır. 5x9-a zalı var, 5 metrə 9 metrəyə zalı var. 50 kvadrat metrdən ibarətdir zal. Təkrər edirəm, müştərilər adətən şəxsi istifadə üçün tikilmiş evlər istəyirlər. Bu şəxsi istifadə üçün tikilib, çox möhkəm şəkildə tikilib. Burda zalıdır. Sanitar qovşağını göstərim sizə. Bütün aksessuarları quraşdırılıb. Burda sanitar qovşağıdır. Mən sanitar qovşağını da göstərdim sizə. 1-ci mərtəbədə zal, sanitar qovşağı, mətbəx, 2-ci mərtəbədə də 4 yataq otağı var. Burda isə yerləşir mətbəx. Təxminən 18-20 kvadratmetrlik mətbəxi var. Döşəməsi parketdir. Həmçinin pilləkənlər də parketdir. Qalxaq 2-ci mərtəbəyə, 2-ci mərtəbədə olan otaqlarla tanış olaq. Məbələrin qravam məbləri. Görürsüz burada e Əfsahib də qeyd elədi. Pəncərə qıraqları hamısı mərmərdəndir. Mən video çəkiliş edirəm. Onu deməyə qadımdan çıxdı. Sahib onu qeyd elədi. Bu yataq otaqlarından birincisidir. Daha sonra ikinci yataq otağı. Ölçülər çox yaxşıdır otaqlarda. Keçirik burdan üçüncü yataq otağına. Üçüncü yataq otağıdır. və 4-cü yataq otağı, bu otaqdan eyvana çıxışı var. Gəlin mən sizə göstərəm. Baxın, bax. Mermərdir bunu. Sahibi qeyd elədi, ona görə mən sizə göstərdim. Və eyvana çıxışı. Eyvanıdır. Tam hazır. Və həyətə olan baxışı. Hırdalanda, daha doğrusu da mas hazırda tam yaşayış olan ərazidə yerləşir. Qiymət 140.000 manat, amma endirim ediləcək. Sənəd copca, həm torpağın, həm evin. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olun və bizi Instagramdan izləyin. Bu gün bu qədər. Təşəkkür edirik. Sağ olun.